İnsan yaşlandıqca sevgi və qayğıya daha çox ehtiyac duyur. Bu qayğını isə onlara gənclər göstərəndə bu təkcə nəvaziş deyil, həm də bir ənənə olur. Muxtar Respublikada da bu ənənə qorunub yaşadılır. Sosial könüllülər hərəkatı da bu işlərin davamıdır. Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin könüllüləri mütəmadi olaraq ahıllar evində olur, tənhə ahılları ziyarət edərək onlara qulluq edirlər. Bu dəfə onlar Ordubad rayonunda yaşayan tənhə ahıllarla görüşüblər. Gənclər rayonun Vənət və Dırnız kəndlərində yaşayan qayğıya ehtiyacı olan ahıllara özlərinin diqqətini göstəriblər. Mən sosial könüllü Sahil Babayev. Biz oktyabr ayının sosial könüllü fəaliyyət göstəririk. Müxtəlif rayonlara səyahətlərimiz oldu, ahıllarla görüşlərimiz keçirildi. Bu gün də Ordubad rayonunda ahıllarla görüş keçiririk. Həyətlərdə müxtəlif iməzlişlər etdik, onlarla həm söhbət olduq. Bu şəraiti bizə yaratdığı üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə öz minnətdarlığımızı bildiririk. Sosial könüllülər ahılların həyətlərində təmizlik, abadlıq işləri aparıb, evlərdə səliqə-səhman yaradıblar. Qeyd edək ki, bu kimi tədbirlərin keçirilməsində əsas məqsəd gənclərin tənha ahıllara göstərilən sosial xidmətlərlə tanışlığı, bu sahələrdə könüllülük fəaliyyətinin genişlənməsinin təşviqindən ibarətdir. Sosial qayğıya ehtiyacı olan şəxslər hər tərəfli dövlət qayğısı ilə əhatə olunur. Bu məqsədlə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən yaxın qohum ilə eyni yaşayış məntəqəsində yaşamayan və kənar şəxsin qulluğuna ehtiyac olan şəxslər müəyyənləşdirilərək sosial xidmətə qəbul edilir. Sosial qayğıya ehtiyacı olan şəxslərlə görüşlər artıq ən nəhalına alıb. Bu tədbirlərin keçirilməsində məqsəd ahalıların cəmiyyətə daha fəal inteqrasiya olunmasından ayrılmaqdan ibarətdir. Həmçinin belə tədbirlərin gəzidə davam etdirilməsi nəzərdə tutulur. Ömrünün 80 ilini geridə qoyan Dırnız kənd sakini Telli nənə gənclərlə çay süfrəsi arxasında öz xatirələrini bölüşüb, görüşdə məmnunluğunu bildirib. Nurlan Sadiqov, Əli İbrahimbəyli, Emin Novruzov, Xəbərlər.